göndərmək istirir və məktub yazır kriptoqrafiyayla yazır məktubu və ayrı düşmələr ölkə bunun başa düşmür ona görə də çox istifadə olunur. Bu yazı sisteminin tarixi barədə nə deyə bilərsən? Məsələn Hı? biz burada görürük ki dəfə edir, ilk dəfə Yulius Sezar bunu istifadə etməyə. Tarixdə nə bilirsən? Bəli, ilk dəfə Yulius Sezar öz döyüşlərində o dost ölkələrə mesaj göndərmək istəyir və öz məktublarını kriptoqrafiyayla yazır. İlk dəfə o istifadə edir. Bu sərgiə bizim hörmətli xanımlarımızın diqqət edə böyükdür. Belə xanımlarımızdan biri də Qadın problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Sədaqət xanım Qəhrəmanovadır. Sədaqət xanım sərgidə nə gördünüz? Təəssüratlarınız necədir? Təəssüratım çox böyük, çox zəngindir. Birinci bu təhsillə bağlı sərgidir. Təhsillə bağlı sərgidirsə, sərgidə yeniliklər var və Bakı şəhərində olan bütün demək olar ki, məktəblərin şagirdləri bu sərgidə iştirak edirlər və çox öyrətdim işlətmələri şirkətinin liteylərində olan menecerlərlə tanış olurlar. Bu da o deməkdir ki, burada öyrədik, öyrətdi, öyrəndiklərini e, yəqin də bunlar daha dərinə maraqlanıb gedib öz öz məktəblərində tətbiq etməyə çalışacaqlar və ən azı, ən azı həm bir şagirddə irəliyə getmək əzmi, nə isə öyrənmək əzmi E burada hər bir iştirakçı aşılayacaq. Yəni hər bir sərgidən ancaq böyük əhəmiyyəti böyük xeyir ola bilər. Bu sərginin də mən hesab eləyirəm ki, bizim evladlarımızın inkişafında və bu sərgidə iştirak edən hər bir iştirakçının şuurunda çox müsbət bir təsiri, müsbət bir əksəda qoyacaq. Sədaqəm biz bilirik ki, siz indiki vəzifənizdən əvvəl Əlbəramlı şəhər icra başçısı olmuşunuz. Yəni Azərbaycan bir əyalətində çalışmısınız. Bax belə bir sualımız var sizə. Belə sərgilərin keçilməsi əyalətlərimizdə, rayonlarımızda təsirin inkişafını necə təsir göstərir? Mən isə deyim ki, bu sərgilər əyalətlərdə də keçirilir. Mən Əlbəramlı şəhərində işləmişəm və belə bir sərgilərin orada keçilməsinin birbaşa təşkilatçısı olmuşam və bizim Əlbəramlı məktəbləri də belə sərgilərdə iştirak ediliblər və Əlvaramda yerləşən Türk İqtisad Lisesinin təcrübəsindən Əlvaramlı məktəbləri çox öyrəniblər, çox götürüblər və bu gün də sevindirici haldır ki, Əlvaramlıda bütün təhsil sistemi Dünya Bankının pilot layihəsi üzrə həyata keçirilir və Dünya Banka himayəyə götürərək bizim 15 məktəbin 15-ində Bu vəceylərdə olan şəraiti 2007-ci ilə qədər orada yaratmaq fikrindədir. Yəni bütün məktəblər yüksək təmir e, aparılacaq, yüksək laboratoriyalar, avadanlıqlar alınacaq, tədris olunacaq və orada hətta müəllimlərin də hazırlığı nəzarət tutulmaqla, deməli bizim evladlarımıza çox yüksək təhsil sistemi təqdim olunacaq. Məhsul sərgisi ilə tanış olduq. Təəssüratınız nə gördünüz, nə eşitdiniz? Belə bir sərgiyi birinci dəfədir təşkil olunub Azərbaycan da. Əvvəla bu sərginin bizim Şeyxədər Əliyevin anadara olan günü münasibəti ilə düzəldiyi. Bu çox böyük, gözəl tədbirdir. Və daxildə olan e, gənclərdən ötəri, gənclərdən ötəri nə lazımdısa oxumaqdan ötəri, təcrübədən ötəri, iş görməyəndən ötəri hər bir şey var. Hər bir şey var. Mən çox belə razı qaldım bu sərgidən. Bu sərgini düzənlərə, düzəldənlərə mən öz minnətdarlığımı bildirirəm və e, gələcəkdə də belə sərgilərin tez-tez -düz düzəlməsi çox gözəl belə tədbirdir və bizim gənclərimizə, bizim həm e, Türkiyənin burdakı gəséllərinə, həm Azərbaycanın məktəblərinə çox gözəl bir nümunədir. Mən hesab edirəm ki, son illərdə təhsil sahəsində keçirilən böyük tədbirlərdən biridir. Bilirsiniz, biz istəsək də istəməsək də qlobalaşmaya doğru addım atırıq. İnteryer integrasiya prosesi ilə məşğul oluruq. Həmişə sual olunur ki, bütün səhələrdə də integrasiya gedir qlobal cəmiyyətə. Bəs bunun önündə kim getməlidir? Mən həmişə deyirəm ki, gənclər, ancaq təhsilli gənclər. Təhsili dərindən öyrənən, bilikli, idrakli, təfəkkürlü gənclər bu integrasiya prosesini aparmalıdılar. Və mən e, belə düşünürəm ki, bu günkü tədbir də birbaşa bu işə xidmət edir. Mən son illər bu istiqamətdə müəyyən belə sərgilər keçirilibdi. Ancaq bu dəfə keçirilən sərginin maştabi, çərçivəsi olduqca böyükdür. Burada mən xüsusilə Azərbaycan Təhsil Nazirliyinin xidmətini yüksək qiymətləndirirəm. Çağöyrətin şirkətinin xidmətini yüksək qiymətləndirirəm və xüsusilə də Qaynaq Holding şirkətinin xidmətinə çox yüksək qiymət verirəm. Biz də Bakı Özdə Türk hissəyinin şagirdlərindən biridir və daha çox bilgisayarla maraqlanır. Heç bir vaxt nə belə bir sualım var. Biz tez-tez bilgisayarlı problemləri ilə və xüsusən şifrə, şifrə problemi var da, o hərif falan problem var. Onlar aşmaq üçün biz nə etməliyik səncə? Məncə biz Azərbaycan hərflərini, yəni Azərbaycan hərflərini inkişaf elətdirib elə sevəcəhtirmək üçün Amerikada o hərflərin Hı. aid fontlar düzəlsinlər, yəni şriftlər düzəlsinlər ki, biz o hərflərdən istifadə edə bilək. Bəs burada nə kimi maraq elə bilirsiz? Biz burada məktəblər üçün yazmış proqramı nümayiş etdiririk. Bu internet brauzerlər və Opera kimi proqramlardan fərqli olaraq, şagirdlərin ancaq internetə, ancaq təhsil giriş saytlarına girməsinə imkan yaradır. Biz proqramı 3 dildə yazmışıq: Azərbaycan, İngilis və Rus dillərində. Həmçinin bu proqramda İxtədar fənlərə aid saytlar bazası var. Məsələn, riyaziyyat və fizika aid. Şagird istədiyi vaxtda bu saytların birini seçib ona girə bilər. Biz gələcəkdə bu proqramı təkmilləşdirib elə eləmək istəyirik ki, proqram avtomatik olaraq özünü yeniləsin. Yəni təzə saytlar çıxdıqca öz bazasına əlavə edəsin. Biz də millət vəkili olaraq e, imkanımız daxilində həmişə bu sərgiyə baxırıq və fəxr eləyirik bizim tələbələrimizlə. Təşəkkür eləyirik bu günkü sərgi. Mən elə bilərəm ki, başqa sərgilərdən fərqlənir. Artıq burada ayrıca 70 bölmədə elmin müxtəlif sahələrinin nailiyyətləri göstərilir. Orada olan şagirdlər onu gözəl izah eləyir. Bizim xəbərimiz vardır ki, həmin bu e, təhsil birliyinin mərkəzinin Türkiyə ilə Azərbaycan birliyi çox mənfəət qazanmışdır. Şagirdlər bütün sahələrdə müxtəlif ölkələrdə o medallar, ordenlər təltiflər almışlar. E, bu günləri burada 300-dən artıq e, şagird öz e, işini qoyubdur. E, çox gözəl bir hissəyə mən baxdım. Orada Erməni soyqırımına qarşı, e, demək, Erməni soyqırımı ki, onlar yalan şəkildə bütün internetdə və s. yerlərinə yerləşdirmişlər, ona qarşı 6 dildə həmin bu e, təhsil birliyi hazırlamışdır və bu da özü gözəldir. E, bilirik ki, o Ermənilər bütün dünyada istəyirlər ki, soyqırımı, yalançı soyqırımı Türklərin onlara qarşı apardığı soyqırımı yayılın və bu hamını narahat eləyir. Biz Azərbaycanlılar da, Türklər də gərək bu həqiqəti bütün dünyaya yaysınlar və bu uşaqlar da burada böyük iş görürlər. Bilirsiniz, mən hesab edirəm ki, biz çox gözəl bir gün yaşadıq, gözəl bir bayram yaşadıq. Çünki bura bizim şagirdlərimiz, bir balalarımız böyük əzmlə, böyük ruh yüksəkliyi ilə, böyük maraqla iştirak etdilər, təşrif buyurdular. Və çox təqdirə layiq olan bir haldır ki, Məsə bu ildə Həmeçaq öyrətim şirkəti, eyni zamanda ə, Qaynaq Holding şirkətinin rəhbərliyi və Təhsil Nazirinin rəhbərliyi ilə birgə bu tədbir həyata keçirildi. Şüqrü gördü. Ümumiyyətlə Bu Çağ öyrətim şirkətinin də onun tabelində olan məktəblər də çox səmərəli fəaliyyət göstərir və bunun ə, təzahürüdür ki, 120 şagirdimiz, yəni Azərbaycan balalarımız müxtəlif beynəlxalq olimpiadalardan bürünc, qızıl medallı qayıdıblar. Bu çox böyük bir hadisədir və hesab edirəm ki, bu son nailiyyət deyil. Bu istiqamətlə çox işlər görüləcəkdir və təbii ki, belə sərgilərin keçirilməsi, təşkil olunması çox böyük önəm daşıyır. Və bu hər şeydən əvvəl ümmi şagird bilərin biliyinin, dünya görüşünün, onların intellektual səviyyəsinin artmasına da çox böyük təkan vermiş olur. Salam ol, ay qızlar, işiniz irəli, yorulmayasınız. Hoş, Hoş gəldin. Sənin də qollarına qüvvət ay çəyirəm. Ay qız Cüsum, bunu edəcəksə, mənə xəbər eləyərdin. Xanə qatına sənə kömək edəyərdim. Ev yox, ay çəyirəm. Sən səfətləri etsən mənə kömək etmiş olacaqsən. Əş, sən ondan arxayın ol. Ayçın verməsən Zeyranla bir məclisdə olanda adam heç darıxmır. İqidi öldür haqqını yemədiyi bilər. Çobayatlar dediyini öz gözümlə görüb qulağım ilə eşitmişəm. Həc canım bir iki bayatı dey, iş görə görə qulaq asaq. Qızlar, canla başla söyləyərəm. Amma bir şərtim var. Gərək sizlər də mənə kömək edəsiniz. Haqqı, sən başla biz danınca gəlirik. Başlayım qalsın. Da. Dağ üstündə Qarabağ. Üstün alan Sara bax. Aləm cənnətə dönsə dən çıxmaz Qara Bağ çan duman düşən eylər sürfə tök üzə neylər ov bizim ovlad bizim ya dovçu bizən Qardaş izah elə görə bu enerjinin nə tərəfə yolundur. Burdakı olan potensial enerji getdikcə bir səs sürtünmə sərf olunur, bilsə ki, kinetik enerji. Kinetik enerji topa sürət qazandırır. Ona görə top framaydadır olur. Fran vibrasiyadır. Bu isə Amerikada və digər yerlərdə böyük böyük binaların arasında və ya bir şey tikməklə ayırmaq olar. Belə bir şeylə az bir enerjilə böyük bir iş görmək olar. Ola. Bəli. Bax sən necə fikirləşirsən? Biz burada indi enerjinin bərpasından söhbət elədik. Hə. İnsan itirdiyi enerjini necə bərpa edə bilər? Bizə indi deyən enerji əsasən yemək vasitəsi ilə. Amma heç. Yox, başqa insan enerji, idman vasitəsi, nə insan idman. Vəsəsində, idman, idman, vəsəsində. i̇dman. Sonra. Sonra insan ə, enerji əsasən Burda olduğu kimi insan çox enerji sərf etməməlidir. Özünü daha da yormamaq üçün izo evlər tikilir. Bəzə indi Amerikada, bizim ölkədə də gələcəkdə tikilsə daha yaxşı olar və o, enerji, o evlərə çıxmaq üçün və ya düşmək üçün az enerji sərf edirsən. Bu da az enerji ilə çox iş demək. Bu da e, Azerbaycan'da çok güzel bir hadise cereyan ediyor. Azerbaycanlı öğrenciler, Azerbaycanlı öğretmenler, iş adamları, e, rehberlikçiler, Azerbaycanlı pedagoglar hep bir aradalar. E, bilim şenliği veya bilim sergisi dediğimiz bu hadise eğitim camiasını e, Azerbaycan e, buradaki sarayda, e, salonda çok güzel bir mana etrafında topladı. Eğitim öğretimle ilgili birçok mesele çağın en son teknolojisiyle burada masaya yatırılıyor. Öğrenciler konularına hazırlanmışlar, öğretmenler hazırlanmışlar, eğitim adına hizmet veren firmalar kendilerini hazırlanmışlar. Böyle bir eğitim platformu diyebiliriz. Fuar hakkında ben birkaç cihetten bu fuarın değerlendirilmesi gerektiğini düşünüyorum. Bunlardan bana göre de en önemlisi, Umum Milli Liderimiz Haydar Aliyev'in doğum günü adına, hatırasına hasredilmiş olması. İkinci bir hususta, beynel halk standartlarda ve kendi nevinden, kendi çeşidinden ilk puar olması. Nasıl diyecek olursanız şöyle, Hani hep konuşulur üniversite sanayi işbirliği diye. Biz e, bir tarafta eğitim laboratuvarları, eğitim araçları istihsal eden, imal eden e, ve Türkiye'nin bir numaralı e, şirketi Kaynak Holding. Diğer taraftan da Azerbaycan'ımızı beynel halk alemde e, başarıyla temsil etmiş çağ üretim işletmelerinin şakirtleri. Yani eğitim havadanlıkları istihsal ediliyor. Diğer taraftan onları kullananlarla bunları karşılaştırıyoruz. Ve şakirtlerimizin birkaç aydır... E, uğraşlarıyla müellimlerle birlikte hayata geçirdikleri projelerini de bu modern avadanlıklarla Azerbaycan içtimaiyatına tanıtıyoruz. Dolayısıyla birkaç yönden böyle değerlendirilebilir diye düşünüyorum.